kanalıma hoş gelmişsiniz. Yine farklı bir reseptle karşınızdayım. Bugün sizlerle farklı üsulda sobada kartof kızartması hazırlayacağız. Eminim ki bu yemek sizin favori yemeklerinizden biri olacak. Gece yemeğimizin hazırlanmasından. Bunun için bize zövqe göre orta boy kartof lazımdır. Evvelce kartoflarımızı yaxşıca yuyuruq. Yuduqdan sonra iki hissəyə ayırırıq. Bu tür videoların devamının gelmeyini istəyirsinizsə, kanalıma abunə olub, videolarımı bəyənib, zili açaraq və videoları sona qədər izləyərək mənə dəstək ola bilərsiniz. Dəstək olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız. Belə devam edirik. Kartoflarımızı doğradıqdan sonra başqa bir qaba əlavə edirik. Üzərinə zövqə görə kəkli otu, qırmızı biber tozu və mən kartof füresi için istifadə etdiyim bir karışım var, onu əlavə edirəm. Duz, istiyot və sarıkök əlavə edirik. Duru yağ, zeytun yağı. Kartofla hansı ədavanı yaraşdırırsınızsa onu əlavə edə bilərsiniz. İstəsəniz pomidor, ketçuku əlavə edə bilərsiniz. Mən istifadə etmədim. 2 diş sarımsaq əlavə edirik. Üyüdülmüş suxarı əlavə edirik. Mən bir xörək qaşığı istifadə etdim. İstəsəniz azaldıb və ya çoxalda bilərsiniz. Əminəm ki, bu kartofu yeyəndən sonra həmişə bu kartofdan hazırlayacaqsınız. Həqiqətən də çox ləzzətli, çox gözəldir. Qatıqla ayrı bir ləzzətlidir. Bu şəkildə yaxşıca qarışdırırıq və soba listimizə yerləşdiririk. Üz aşağı olmalıdır. Ümumiyyətlə, kartofla olan hər bir yemək dadlı alınır, amma bu ədavalarla çox gözəl olur. Kəkliyotu çox super bir ləzzət verir kartoflara. 200 dərəcəli sobada üzəri qızarana kimi, daha doğrusu altı qızarana kimi bişiririk. Budur, kartoflarımız hazırdır. Görürsünüz necə gözəl görünür. İzlədiyiniz üçün çox sağ olun. Gələn videolarda görüşmək üzrə. Hələlik.